Qarşılaşmanın ikinci hissəsindən hər kəsi salamlayıram. Görək ikinci yarıya hər iki tərəf necə daxil olacaq? Hər hansı dəyişikliklər olacaqmı? İstər oyuncu, istər taktika. Birazdan birlikdə bunu şahidliğini edəcək sizlərlə. Xatırladaq ki, ilk yarıda Elcan Məmmədzadənin qolu ilə İstiqlal futbol komandası 1-0'lıq minimal bir üstünlük təşkil edir Olimpik Sabirabad qarşısında. Hakimin piti ilə ikinci yarı başlayacaq və budur. Hər iki komandaya uğurlar arzu edilir. Oyun başlar-başlamaz məhz top itkisi. Təhlükəli ola bilər, amma Eldar Balakişiyev heç topa müdaxilə belə etmədi. Məhz uğursuz bir hücum cəhdi idi az əvvəl izlədiyimiz Olimpik Sabirabad adına. Təbii ki də 1-0'lıq məğlubiyyət təşkil edir hal-hazırda Olimpik Sabirabad üçün. Vaxt onların əleyhinə işləyir. Məhz mən bir neçə oyuncu dəyişikliyi görürəm. Meydanda Tamerlan Zeynalovu görürəm. Bu təbii ki də hal-hazırda mənim gördüklərimdir. Hasib Əhmədov. Ötürməsi Əbülfəz Ələkbərov. Məhz bayraq havadadır. Meydanı tərk etmişdi az əvvəl top. Əbülfəz Ələkbərovdan qapı qarşısına bir ötürmə. Eldar Balakişiyev. Çıxdı və keçid vermədi, təhlükəni soğuşturmağı bacardı. Tamerlan Mevziyev. Ötürməsi Murad Şahverenov idi. Bir qədər geridə qaldı. İstədiyi kimi idarə edə bilmədi topu. Bu ötürməni qəbul edə bilmədi. Hasib Əhmədov uzaqlaşdırmağı bacardı. Nurlan Hacıyev. Deməsi meydanda da İstiqlal futbol komandası adına. Murad Şahverenov sürətlidir. İkili bir mübarizəyə şahidlik edirik. Sonuna qədər mübarizə aparmağı bacardı. Məhz Olimpik Sabirabad müdafiəçiləri. Məhz az əvvəlki epizodda Mehdi Məmmədov yerdə qalmışdı. Artıq ayağa qalxmağı bacarır və ümid edir ki, oyuna davam etməyi bacaracaq, davam edə biləcək. Təbii ki də zədə hər iki tərəf üçün də arzulanan deyil. Nizami Rızayev. Bir əks hücum şansı Olimpik Sabirabad adına. Eldar Balakişiyev də qalasını tərk etdi. Məsələ Sənan Nəsirov da kapitan sürətlənmişdi. Mehdi Məmmədov, Hasib Əhmədov oynadı. Bir top itkisi daha. Kənan Sultanov qarşıladı. Məsələ artıq oyuncu dəyişiklikləri artıq bizə bəllidir.
Təhlükəli olanlar bir aşırtma. Az fərqlə. Bu cür məyus olur Olimpik Sabirabad oyuncusu. Bu epizodu necə qaçırdım deyə. Həqiqətən də gol epizoduydu bu. %100'lük. Əldən qaçdı. Hesabı bərabərləşdirmək adına. Mehdi Məmmədov qarşıladı. Ötürməsi Asif Əhmədova. Əbülfəz Ələkbərov sürətlidir. Qapı qarşı ötürmə. Qarşılıyor müdafiə. Sonrasında isə məhz qapıcı təcrübəli davranır. Qayda pozuntusu. Qeydə alır ədalət təmsilçisi. İndi də İstiqlal futbol komandasının oyuncusunu şifahi bir xəbərdarlıq gözlədi. Ədalət təmsilçisi bir qədər təmkinlidir. Məhz kart çıxartmağa tələsmir. Şifahi bir xəbərdarlıq olundu. Məhz oyuna təzə daxil olan Kənan Sultanova. Bir standart vəziyyət. İstiqlal futbol komandasının qapısının qarşısında. Qapı qarşısına sol müdaxilə Eldar Balakişiyev əllərini də alışdırır. Keçid vermir rəqibə. Künc zərbəsi yerinə yetirəcək məhz Olimpik Sabirabad komandası hesabı bərabərləşdirmək adına. Kapı qarşısında bir ötürmə. Bir tərs vuruş. Təhlükə soğuşmuyor. Bir tərs vuruş təkrardan. Eldar Balakişiyev bu təhlükəni də alışlara layiq şəkildə uzaqlaşdırmağı bacarır, soğuşdurur. Kənan Sultanov. Öldürür ötürməsi məhz Əbülfəz Ələkbərova idi. Onu düşünürdü amma bir qədər sürətli değildi. Toxunuş var idi ama. Kənan Sultanov. Tamerlan Zeynalov uzaqlaşdırır. Taş atışını Olimpik Sabirabad yerinə yetirəcək. Məhz ikinci hissəyə daha təhlükəli sanki onlar daxil olub meydana. Təbii ki də 1-0 geridədirlər. Ən azından bərabərləşdirmək düşüncələri var. Onlar da qapı qarşısına Eldar Balakişiyev rahat idarə etməyi bacardı topu. Gələn bu zərbəni Mehdi Məmmədov Əbülfəz Ələkbərovu düşünürdü. Mehdi Məmmədov qopartdı rəqibdən topu. Bir eks-hücum şansı da bu. Asif Əhmədov sol cinaqda irəliləyirlər. Nizami qapı qarşısına. Məhz qapıcı havalanıb topu qopartmağı bacardı. İndi isə eks-hücum şansı məhz Olimpik Sabirabad adına. Zərbə şansı tanımadılar. Keçid vermədilər rəqibə. Məhz epizod sonrası da Olimpik Sabirabadlı oyuncu yerdə qalır. İkili mübarizədən sonra. Məhz müdaxiləli edən şəxs Sənan Nəsirovdur. İstiqlal futbol komandasının kapitanı.
Eldar Balakşev hareketlilik kazandırdı topa. Asif Əhmədov qarşıladı. Daha bir eks hücum izleyecek mi? Sabirabad adına. Nurlan Acib topa süratlenmişti. Tehlikeli olabilir Nurlan Acib. Bir top itkisi. Ay ay ay. Çok tehlikeli gelmişler. Elden kaçır bu şans. Taç atışını sureti yerine getirdiler. Daha doğrusu taç atışını məhz Nizami Rızayevə təhvil verdi. Qapı qarşısına Asif Əhmədov. İçəriyə Aciyevə keçid vermədilər. Tehlikeli sovuşmayıb Mehdi Məmmədov. İkili mübarizə. Məhz yerdə qalan oyuncu Mehdi Məmmədov da. Bir standart vəziyyət. İstiqlal futbol komandası adına. Topun başına biz Mehdi Məmmədovu və Nurlan Acıyev görürük. Artıq Nurlan Acıyev də qapı qarşısında irəliyir. Məhz bu standart vəziyyəti Mehdi Məmmədov yerinə yetirəcək. Olduqca o da meydanda inamlı olan oyunculardan biridir. Bir zərbə, son anda müdaxilə. İki gözəl hərəkəti eyni anda izlədik. Bir göz zərbəsi yerinə yetirəcək. İstiqlal futbol komandası məhz fərqlənməyi bacarmasa da Mehdi Məmmədovla bu zərbə onlara bir gül zərbəsi qazandırdı. Topun başında Əbülfəz Ələkbərov var. Ötürmə ilə oynadılar. Elcan Süleymanov. Təkrardan Əbülfəz Ələkbərov. Qapı qarşısı ötürmə. Uzaqlaşdırırlar müdafiə. Bir eks hücum şansı da var. Qapı qarşısında ötürmə. Bir zərbə. Bu da qaçır əldən. Bu da qaçır. Bərabərlik şansı yenə əldən itir. Məhz Olimpik Sabirabad komandası adına. Asif Əhmədov. Nurlan Acıyev tehlikeli olabilir. Məhz epizod öncəsi də yana kim artıq bayrağını qaldırmışdı. Offside. Nurlan Acıyev məhz offside'da idi. Mehdi Məmmədov qarşıladı. Gözəl hərəkətlər izlədi. Yaxşı ötürdü Kənan Sultanov. Ötürməsi keçmədi. Əbülfəz Ələkbərov sürətlidir. Topu almağı başardı. Kənan Sultanov. Bir pas xətası. Bir eks hücumdur bu. Tamerlan Zeynalov qarşıladı. Sonrasında Mehdi Məmmədov. Topu özü də saxlamağı başarır. Asif Əhmədov sürətlənib. Kemal Sultanov. Təhlükəni soruşturmağı bacarırlar. Təhlükə davam edir. Asif Əhmədov uzaqlardan yoxladı şansına. Qapçı yenə təcrübəlidir. Atıca da səndir. Allah.
Ercan Süleymanov. Tekrardan ötürmeye Hacıyev. Az evvelin epizodun tekrarıdır bu. Elcan Hacıyev'in zərbəsi. Ünvansız alınır. Bəs əvvəlində də artıq onu bloklamışdılar. İstədiyi kimi tam indirə bilmədi zərbəni. İstədiyi kimi indirsə təhlükəli bir epizod. Hətta bəlkə də gol görə bilərdik. Əbülfəzəl Əkbərov qarşıladı. Nizami Rızayev hərəkətli qazanılacaq topa. Hakimin məhz xəbərdarlığını gözləyir. Hakim piti geldi. Rızayev hərəkətli qazandırdı. Mehdi Məmmədov. Kənan Sultanov qarşıladı. O da hücuma dəstəyi gəlib. Müdafiə artıq boş qalıb. Təhlükəli ola bilər. Bu cür risklər. Məhz qolu gətirə bilər rəqibə. Bir əks hücum şansı. Bir zərbə. Eldar Balaki. Keçirtmirmir. Allah, onu atarsan da. Kim? Kapitan uzaqlaşdırmağı bacarır. Qapı qarşısına ötürmə. Bir zərbə. Bəs bu da qeyri dəqiqə alınır. Təbii ki də bu qaçan epizodlar İstiqlal Futbol komandası adına, qələbəsinin adına böyük bir şans, böyük bir təkan yaradır. Nizami Rızayev. Kənan Sultanov qarşıladı. Sonrası Mehdi Məmmədov. Məsələ yan hakimdə topun meydandan çıxdığını bildirdi. Rızayev Asif Əhmədov oynadı. Sonrasında Mehdi Məmmədov. Sıraya oyna, sıraya. Bir zərbə. Evet, bu da geride kalır. Olimpik Sabirabad adına. Daha bir uğursuz
zərbə və hücum. Təbii ki də bu hücumların qarşısına alınması baxımından Eldar Balakişiyevin də əziyyətini unutmaq olmaz. Son müdaxilə ilə Tamerlan Zeynalovlar idi. Əbülfəzəl Əkbarov özünü yetirdi. Həm hücumda, həm müdafiədə dəstəyə gəlir. Təbii ki də axtarılan oyuncu tipi. Həm gərək hücum, həm gərək müdafiədə özünü göstərməyi bacarır bugün. Bunu da xatırladaq ki, ilk yarıda atılan tek golun sahibi İstiqlal futbol komandasının oyuncusu 99 nömrəsi ilə Elcan Məmmədzadedən başqası değildi. Qarşılaşmanın tek golunun sahibi odur. İkinci yarıda meydanı məhz Nurlan Hacıyevə buraxdı. Hacıyevlə əvəzləndi. Krayat, seyhat tarafa krayat. Bir yandan açtan krayat. Ve daha bir offside. Ve bu da kart məhz hakemin fitinə məhəl vermədən zərbəni indirdiği üçün Olimpik Sabirabadlı oyuncu sarı kartla cezalanır. Bəs artıq qarşılaşmada ikinci resmi xəbərdarlıq da. Bəs kartlarda bərabərlik olsa da qarşılaşmada bərabərlik təşkil olunmur. İstiqlal futbol komandasının 1-0'lık üstünlüğü var. Tabii ki de ilk yarıda hatırlatmıştım. Bu haqda danışmışdım. Məhz ikinci yarıda da hatırladım. İstiqlal futbol komandası ötən mövsümdə 8'də 1 finalda məğlub ayrılmışdı. Region Ligasına qatılım haqqını qazana bilməmişdi, amma bu sezon artıq onlar Region Ligasına çıxış edir. Və ilk oyunda 1-0'lıq qalibdir. Oyunun bu dəqiqəsinə qədər üstünlüyü saxlamağı bacarıblar. Tamerlan Zeynalov hərəkətli qazandırdı, bir əks hücum şansı İstiqlal adına. Hacıyev sürətlidir. Son bir müdaxilə var idi müdafiədən. Və sonrasında golkiper. Və Hacıyevlə ikili mübarizədə olan Olimpik Sabirabad oyuncusu yerdə qalır. Və Sədalət təmsilçisi də həkimləri meydana daxil edəcəkmi, dəvət etdimi? Ümid edirik, ciddi bir zədə olmaz. Oyuna devam edə bilər. Hər nə olursa olsun, oyuncunun zədələnməyi içdən belə deyil.
Gene kardeş olan, bunu kaçı bilmem. O adam diyor mesela su var yani. Bu adam. Ne lazım diye bu bak. Ya bu ne su var? Ha bu adam ne diyor? Gelin biz oyunu bir görmüş sizden olacak. Bunu görmüş. Gelin de bir de su var. Yok, olmaz. Kireç gibi, yemin gibi. Emin modelini satış öğrenci. Biraz yollar olsun. Yani zevkli yaparız. Mesela hava atışıyla oyun kaldığı yerden devam edecek. Az evvelki epizoda göre. Mesela oyun artık hareketli olacak. Artık ikinci hissenin de yarı vakti sona yetip oyunun bitmesine tahmini 20 dakika var. Bu qalan vaxtda hər iki tərəfdə bunu necə dəyərləndirəcək, səmərli istifadə edəcəkmi? Hesabı bərkidəcəklərmi, yoxsa bərabərləşdirəcəklərmi? Bir əks hücum şansı. Və bərabərlik qolu. Sanki o bizi eşidirdi. Qarşılaşmada bərabərlik var. Olimpik Sabirabad oyuncuları bizi sanki eşitti. Bərabərlik golunu qeydə aldılar. Kartlar yenidən paylanır. Hələ oyun bitməyib, qarşılaşma sona yetməyib. Artıq Hacıyev oyuna başladı. Sənan Nəsirov. Beşe kal, beşe. Biraz çıkın. Hadi çek onu. Yere kalandı. Biraz az yapma abi de sonra. İlgari orada, ilgari orada. İçeri al, içeri al. Atılan ilk goldan sonra daha inamlı görsənir Olimpik Sabirabad nəinki. Elə ikinci yarı başlar başlamaz elə çox istəkli bir tərəf idi. Olimpik Sabirabad istəkli oyun tərzi göstərirdi. Və bu da elə bərabərlik qolunun tapılmasında əsas səbəb oldu. Bəs meydanda daha bir oyuncu dəyişikliyi var İstiqlal Futbol komandası adına. Kenan çok kritik bir müdahale. Topa toxunmasa belə məhz pressingi rəqibin zərbə indirməsinə şans tanımadı. Oyuncu dəyişikliyi haqqında sizə məlumat verim. Məhz meydanda Toğrul Cahangirov 20 nömrəsi ilə oyunun qalan hissəsində komandası adına görək hansı dəyişiklikləri edəcək. Hacib sürətlənib. Top özündə saxlamağa bacardı amma müdaxilə var idi. Bravo, bravo. Məhz artıq topun istiqaməti yön dəyişdirdi. Tac atışı düzgün yerinə yetirilmədi. Təkrarlanacaq. Doğru qoşladı. Bir pas etkisi yaşandı.
Elsəmər Hacıyev topu qabartmağı başardı. Bu bir eks hücumdu. Bir zərbə. Oy oy oy. İkinci zərbə ama. Yan torlara toş gəlir. Bu neydi qaçtı belə? Bu neydi belə? Məhz bu hekayənin, bu epizodun başrolunda Nurlan Hacıyev və Əbülfəz Ələkbərov var idi. Dirəkdən dönən top sonrasında zərbəni indirə bilmədi. Çox təhlükəli bir epizod idi az əvvəl izlədiyimiz. Çox təhlükəli gəlmişdilər. Məhz surətini danışdırdı. Nurlan Hacıyev. Amma istədiyi nəticəni ala bilmədi. İndi Eldar Balıkçıyev topa hərəkətlilik qazandıracaq. Bir qədər tələsmək lazımdır əgər qələbə istəyirlərsə. Kənan Sultanov oynadı. Toğrul sürətlənmişdi. Artıq müdafiəçinin müdaxiləsi var idi. Məhz meydanda daha bir oyuncu dəyişikliyi görürəm mən. İstiqlal futbol komandası adına 55 nömrəsi ilə Kənan Mürşidov. O da artıq həm müdafiə, həm hücum dayağı olacaq İstiqlal futbol komandasının. Görək bu dəyişikliklər oyunun son qalan hissəsində, son dəqiqələrində İstiqlal futbol komandasına necə təsir başlayacaq? Taj atışını Olimpik Sabirabad yerinə yetirəcək. Tamerlan Zeynalov, İmamlı da. Əskün sərbəsi yerinə yetirəcək. Olimpik Sabirabad. Qapı qarşısına götürmə. Topa sol toxunan oyuncu Ələkbər. Ələkbərov Əbülfəz idi. Toğrul Cahangirov. Sonrasında Mehdi Məmmədov. Qayda pozuntusu qeydə aldı. Ədalət təmsilcisi. Daha bir istiqamətsiz pas, qarşılıqlı top itkiləri. Nurlan Hacıyev sürətlənib. Amma artıq Olimpik Sabirabad qapısı topa sürətlənməyi başarmışdı. İkili bir mübarizə izləyirik biz. Qapı qarşısına ötürmə, bir zərbə. Həqiqətən də ünvansız bir zərbə idi bu. Topa hərəkətlilik qazandıracaq Sənan Nəsirov. İstiqlal futbol komandasının kapitanı. Məhz offside bayrağı da artıq havadadır. Bir qədər heyecanlandırdı bizi. Gol gəlir mi dedik. Amma offside bayrağı ilə bu ümidlər tükənir. Mehdi Məmmədov, Asif Əmmədov. Toğrul Cahangirov, Əbülfəz Ələkbərov. Sürətlidir sağ çılaqda. Mehdi Məmmədov da ötürmək istəyirdi. Məhz
Doğruca Hənkirovun bu müdaxiləsi də elə rəqibə bir standart vəziyyət yaratdı. Daha bir tehlikeli epizod değerlendirebilmirler. Olimpik Sabirabad hücumçusu topu ram etmeyi bacarmadı kapı karşısında. Tabii ki de bu içten de İstiklal Futbol komandası adına. Uzaklarda yokladı şansını. Malakiyev. Məhz inamlıdır kapıda. Güven verir. Məhz daha bir resmi xəbərdarlıq ədalət təmsilcisindən Olimpik Sabirabad oyuncusuna artıq çıxan vərəqələrdə də üstün tərəf Olimpik Sabirabadda. Məhz onlar adına artıq 2 resmi xəbərdarlıq var. Elə bunların ikisi də sarı kartladı. Topun başında biz Sənan Nəsirovu görürük. İstiklal Futbol komandasının kapitanı 4 nömrəsiyle. Oyunun son dəqiqələri yaşanır. Son 10 dəqiqənin içərisindəyik. Əlavə vaxt olacaqmı? Hacib sürətlidir. Gol gelir mi? Gol gelir mi? Geçe, halal geçe. Offside. Evden çıkan sildik. Az evvelki qərar İldar Malakiyev refleksiyasını da alıştırar. Möhtəşəm bir refleksiyaydı bu. Təhlükə devam edir. Bir zərbə. Məhz bu qeyri-dəqiq alınır. Az əvvəl bəhs etdiyim epizod elə qərar, verilən qərar bir qədər etirazlı bir qərar idi. Məhz etirazlar var idi. Offside olub olmadığı barəsində daha bir əks hücum. İstiklal Futbol komandasının qapısının qarşısında bir qədər uzaqlaşdırmağı bacarır Kənan Mürşidov. Məsələ meydanı tərk edir Olimpik Sabirabad oyuncusundan. Mehdi Məmmədovdan bir top itkisi. Eldar Malakiyev. Asif Əhmədov. Əbülfəz Ələkbərov sağçılaqda hücuma çıxır İstiklal Futbol komandası da. Qapı qəsdə ötürmə. Ay. İkinci bir toxunuş və gol. Etmirlər. Hacıyev bu dəfə etmədi. Edilmir bu səhv. Üstün tərəf təkrardan İstiklal Futbol komandasının adına da. Xırda bir anlaşmazlıq qolu gətirir. Məhz İstiklal Futbol komandası adına.
Əlavə vaxtı gediləcəkmi qarşılaşmada? Təbii ki də itən vaxtlar var. Artıq ikinci goldan sonra görək daha da sabitləndirəcəklərmi bu qələbəni? Bu üstünlüyü qələbə ilə sonlandıra biləcək mi İstiqlal futbol komandası? Əbülfəzəl Əkbərovdan təhlükəli bir müdaxilə və cəzalanır. Sarı kartla Əbülfəzəl Əkbərov. Artıq meydanda kartların sayı bərabərdir. Bir standart vəziyyət Olimpik Sabirabad adına. Zərbə şansı tanımadılar. Təhlükə davam edir. Asif Əhmədov. Sonrasında Kənan. Asif Əhmədov. Hesabı bərabərləşdirməz amma Kənan Sultanov keçid vermir. Yenidən bir əks hücum şansı Hacimlə yerdə qalır. Və kart çıxacaqmı və budur. Qırmızı kart. Cəzalanır. Olimpik Sabirabad oyuncusu komandasını oyunun son qalan listəsində bir nəfər azlıqda buraxır. Təbii ki də bu müdaxilə topa deyildi. Ayağa idi. Ədalət təmsilçisinin də gözündən qaçmadı. Bir standart vəziyyət. Məhz İstiqlal futbol komandası adına etirazlar var. Topun başına görə kim keçəcək? Mən Əbülfəzəl Əkbərovu görürəm. Oyunun son hissəsində görək üstünlüyü daha bir başqa səviyyəyə daşıyabiləcəklərmi? Hakimin xəbərdarlığı gözlənilir. Əbülfəzəl Əkbərov özü indirdi zərbəni amma qeyri-dəqiq idi bu. Bir ev tapşırıq idi. İstədiyi kimi yerinə yetirə bilmədi. Kənan Mürşidov qarşıladı. İstiqlal futbol komandasına məhz qələbədən ayıran son saniyələr, son dəqiqələrdə bir hücum şansı daha. Nizami Rizayevə keçid vermədilər. Təhlükəli ola bilərdi. Qarşılayan Sənan Mirzəyev, Sənan Nəsirov. Əbülfəzəl Əkbərov təhlükəli ola bilər. Sağ çıraqdan irəliyirlər. Bir zərbə. Məhz müdaxilə var idi. Müdafiədən bloklandı. Rəqibə tuş gəldi. Özünü siper etdi rəqib. Və bir gün zərbəsi qazanır hal-hazırda İstiqlal futbol komandası. Zəbəməz meydanda saxlamaq mümkün olmadı topu. Mehdi Məmmədov. İkinci səfər. Yerinə yetiriləcək məhz gün zərbəsi. Ötürmə oynadılar. Yerdən göndərdilər. Bir zərbə qapı qarşısına. Məhz keçid vermədi orada. Bir qədər sıxışdırdı rəqibini. Kənan Sultanov. Məhz bu da qayda pozuntusuna yol açdı.
Dediğim gibi İstiklal Futbol komandasına ilk sefer katıldığı Region Ligasında ilk qələbəsinə məhz saniyələrdə gələr. Uzaq tutur. Daha bir hücum şansı. Əbülfəzl Əkbərov pasla oynadı. Toğrul Cahangirov. İçeriye doğru. Yerde kalır ama offside bayrağı da kalkmıştı, havadaydı. Müdafiənin gerisinde Sənan Əsirov. Qabağa gedin, qabağa, qabağa. Eldar Balakişev sürətli başladı. Əbülfəzl Əkbərov avalasa da topa yetişməyi başarmadı. Toğrul Cahangirovun pressingi var. Asif Əhmədov da qazandırdı topu. Bir eksi hücum şansı. Oyunun son dəqiqələrində Asif Əhmədov. Bir zərbə! Ay ay ay! Az fərqlə. Epizod sonrası da məhz qapıcı ilə Asif Əhmədov toqquşdu. Yerdə qalır Asif Əhmədov. Oyunun son anlarında real bir gol şansıydı bu. Məhz Asif ilə out'a getdi. Bəli, oyuna davam etməyə başaracaq. Hər iki oyuncu da. Kapıdan zərbə ilə başladılar. Mehdi ötürməsi Toğrul Cahangirov buraxdı Əbülfəzl Əkbərova. Əbülfəzl Əkbərov ötürməsi Asif Əhmədov. Amma son bir müdaxilə var idi. Və daha əvvəldə də qayda pozuntusu qeydə alınmışdı. Olimpik Sabirabad sürətli başlayır tapdığı hər epizodu, hər duran topu. Onlara ən azından bərabərlik lazımdır. Məğlubiyyətə boyun əymək istəmirlər. Tac atışını Olimpik Sabirabad oyuncuları yerə yetirəcək. Qarşılandı Kənan Mürşidov. Sonrasında Asif Əhmədovun müdaxiləsi var idi. Uzaqlardan yoxladı şansını. Sayaq. Axırda gəl, sayaq. Məhz bir gün zərbəsi yerə yetirəcək. Böyük ehtimalla sonuncu epizod olacaq. İzləyəcəyimiz qarşılaşmada. Artıq bəli, Olimpik Sabirabadın qapısı da qapı qarşısında da yerini alıb bərabərlik üçün bütün xətləri ilə gəliblər. Hakim xəbərdarlıqla verdi. Qapı qarşısına Eldar Balakişev sonrasında ikinci bir müdaxilə. Və bununla da qarşılaşma sona yetir. Bitir bu qarşılaşma. İlk səfər Region Ligasına qatılım haqqı qazanan İstiklal Futbol komandası öz evində çıxdığı ilk qarşılaşmada 2-1'lik qələbə ilə sonlandırır bu qarşılaşmanı. Atılan 2 golun sahibi bir Elcan Məmmədzadəyə ilk yarıda, ikincisi isə məhz Nurlan Hacıyevin idi. Və qarşılaşma sona yetdi. Gələn görüşlərə dək görüşmək ümidi ilə